Yeni şad xəbərlər diləklə İgid ordumuza dəstək üçün videonu bəyənib fikirlərinizi yazın. Bu tərs videoları erməni dığaları dislayk edir. İşğal bitmədən teröristlər və muzlular çıxmadan Azərbaycanlıların dayanmasını gözləməyin. Oxu24.com xəbər verir ki, bu sözləri Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar İtaliyanın Müdafiə Naziri Lorenzo Guerini ilə görüşündə bildirib. Moskva bəyanatının 3-cü bəndində baza prinsiplərinin əksini tapması əslində işğal olunmuş qoşunların çıxarılması cədvəlini nəzərdə tutur. Oxu24.com-un məlumatına görə bunu bugün keçirlər. Mətbuat konfransında Xarici İşlər Naziri Ceyhun Bayramov Moskvada keçirilən danışıqlarda Azərbaycana garantiya verilib-verilməməsi barədə sualı cavablandırarkən bildirib. Bu cədvəlin imzalanan sənəddə yer almadığını söyləyən Bayramov deyib ki, müvəqqəti atəşkəsin müddəti də sənəddə əksini tapmayıb. Beynəlxalq Qırmızı Xaç Komitəsi tərəfindən cəsədlərin və əsirlərin dəyişdirilməsinin hansı müddəti əhatə edəcəyini indidən söyləmək çətindir. Erməni işğalçı qüvvələri atəşkəsi pozmağa davam edir. Oxu24.com xəbər verir ki, Oxu Azim müxbirinin hadisə yerindən verdiyi məlumata görə saat 13:16-da Füzuli rayonunun Zobulcuq kəndinin atəşə tutulması qeydə alınıb. Mərmilər Çuğundu tarlasına düşüb. Xoşbəxtlikdən itki yoxdur. Qardaş Türkiyə ATƏT-in Minsk qrupunun üzvü kimi artıq masadadır. APA-nın məlumatına görə bunu bugün keçirlər. Brifinqdə Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev bildirib. Hikmət Hacıyev deyib ki, Türkiyə Dağlıq Qarabağ münaqişəsinin həllində proseslərin başlamasının ilk günündən yaxından iştirak edir. İndiki yaranmış reallıqda biz qardaş Türkiyə daha böyük əzmlə proseslərdə aktiv iştirak etməsini gözləyirik. Türkiyə regionda qonşu ölkədir. Cənubi Qafqaz regionunda baş verən gərginliklər Türkiyəni də ciddi narahat etməkdədir. Qardaş Türkiyə bu regionda davamlı sülhün təmin edilməsində öz səylərini davam etdirir. İstər Minsk qrupu formatı, istərsə də Minsk qrupu formatını dəstəkləyəcək digər formatlar çərçivəsində qardaş Türkiyənin region dövləti və söz sahibi olan bir ölkə olaraq bu prosesdə yaxından iştirakı gözlənilir. Əminik ki, Türkiyə də bu prosesə əsaslı töhfəsini verəcək. Nəhayət ki, regionda davamlı sülh və təhlükəsizlik təmin olunsun. O mənada ki, Ermənistan qoşunları Azərbaycanın işğal olunmuş ərazilərindən tamamilə çıxsın. Bu, bütün region dövlətlərinin marağında olan məsələdir. Ermənistan qoşunlarının işğal olunmuş ərazilərdən çıxarılmasının vacibliyi barədə reallığı anlamalıdır. Təəssüf ki, bugünə qədər bunu anlamırlar. Atəşkəs sülh demək deyil, heç zaman da ola bilməz. Oxu24.com xəbər verir ki, bunu prezidentin köməkçisi Hikmət Hacıyev hal-hazırda keçirilən brifinqdə deyib. Prezidentin köməkçisi bildirib ki, atəşkəs yalnızca sülh prosesinin irəli aparılması üçün vasitələrdən biri ola bilər. Hikmət Hacıyev həmçinin status-quo dəyişdirildiyini də diqqətə çatdırıb. Artıq Azərbaycanın bir çox torpaqları işğaldan azad edilib. Rusiyanın paytaxtı Moskvada oktyabrın 9-undan 10-una keçən gecə keçirilən Azərbaycan-Rusiya və Ermənistan Xarici İşlər Nazirlərinin 11 saatlıq üçtərəfli görüşündən sonra təşkəslə bağlı bəyanat qəbul edilib. Son 20 ildə Qarabağa dair ən uzun müddətli danışıqların sonunda qəbul olunan bəyanata əsasən 2020-ci ilin 10 oktyabr tarixi, saat 12:00-dan etibarən humanitar məqsədlərlə Beynəlxalq Qırmızı Xaç Komitəsinin vasitəçiliyi və onun kriteriyalarına uyğun olaraq hərbi əsirlər və digər saxlanılan şəxslər və ölənlərin meyitlərinin dəyişdirilməsi üçün atəşkəs elan olunub. 11 saat ərzində davamlı olaraq danışıqların aparılması prosesin mürəkkəb olduğunu və gərgin bir şəraitdə aparıldığını göstərir. Məlumdur ki, danışıqlar çərçivəsində qarşı tərəf özünə sərf edən şərtlərlə razılaşmaqda maraqlı olub.
Ancaq Prezident İlham Əliyevin də ötən gün xalqa müraciətində dediyi kimi, Ermənistan rəhbərliyi nəhayət başından, böyük zərbə alandan sonra dərk etməyə başladı ki, o ancaq bizim şərtlərlə oturub duracaq. Biz nə desək, o da olacaq. Şans veririk ki, danışıqlar yolu ilə, sülh yolu ilə torpağımızdan çıxsın. Azərbaycana qarşı hər hansı şərtlərin irəli sürülməsinin qəbul edilməzliyini hamı başa düşdü təbii ki, əldə olunmuş humanitar atəşkəs birinci mərhələdir. Hərbi əməliyyatlar gedişində dəyişilmiş status-quo siyasi və diplomatik müstəviyyə daşınmalıdır. Bu proseslər paralel şəkildə aparılmalıdır ki, əldə edilmiş nailiyyətlər daha da gücləndirilsin. Düşməni sülhə məcbur etmə əməliyyatları nəticəsində əldə olunan uğurlara və üstünlüyə görə artıq danışıqların gedişində şərtləri Azərbaycan müəyyən edir və Azərbaycana qarşı hər hansı şərtlərin irəli sürülməsinin qəbul edilməzliyini hamı başa düşdü. Azərbaycan rəhbərliyi dünyaya göstərdi ki, ölkəmiz sülh tərəfdarı olsa da bu yolla münaqişənin həlli mümkün olmayacağı təqdirdə hərbi yolla torpaqlarını azad etməyə qadirdir. Ali Başkomandan İlham Əliyev də çıxışı zamanı bunu bir daha vurğulamışdı. Azərbaycan xalqı da bunu vasitəçilərdən, bəzi beynəlxalq təşkilatın rəhbərlərindən dəfələrlə eşidib ki, bu münaqişənin hərbi həlli yoxdur. Mən isə demişdim ki, bu tezislə razı deyiləm və mən haqlı çıxdım, mən 30 ilə yaxındır danışıqlar aparılır. Bir məsələ yerindən tərpəndi. 1 santimetr torpaq bizə danışıqlar yolu ilə verildi. Təcavüzkarı məcbur etdilərmi ki, bizim torpağımızdan çıxsın, BMT Təhlükəsizlik Şurasının qətnamələrini yerinə yetirsin. Yox, bəs bu məsələ indi necə həll olunur? Bu, hərbi yol deyilmi? Məhz hərbi yolla bu məsələ həll olunur. Hərbi ondan sonra siyasi. Bu əməliyyat olmasaydı, biz təcavüzkara lazımi zərbələr endirməsəydik, onların dərsini verməsəydik, indi o qaçardımı Moskvaya danışıqlar aparmaq üçün. Oturacaqdı, özündən razı deyəcəkdi ki, torpaqları vermirik. Münaqişənin hərbi həlli yoxdur tezisi darmadağın edildi, həmçinin nəzərə almalıyıq ki, bütün bu əməliyyat Azərbaycana qarşı artan siyasi diplomatik təzyiqlər şəraitində həyata keçirilir. Prezident İlham Əliyev bu siyasi təzyiqlərə sinə gəlir və məharətli və vaxtında atılan diplomatik addımlarla Azərbaycana qarşı olan təzyiqləri neytrallaşdırır. Ermənistan və onun havadarlarının bir araya gələrək Azərbaycana qarşı vahid diplomatik cəbhə formalaşdırılmasının qarşısı alınır. Diplomatiyada səhvə yol verilməsi hərbi üstünlüklərimizin də əldən çıxmasına səbəb ola bilər. Humanitar atəşkəsə Azərbaycanın bir tərəfli qaydada yox deməsi Ermənistanın mövqeyini gücləndirmiş olardı. Hər kəs də bilir ki, humanitar atəşkəs müvəqqəti xarakter daşıyır. Əgər bundan sonra Ermənistan yenə də öz siyasətini davam etdirəcəksə və işğal olunmuş ərazilərdən öz qoşunlarını çıxarmayacaqsa, onda hərbi əməliyyatların bərpa olunması hər zaman baş verə bilər. Mahiyyətli danışıqlar aparılmalı və Ermənistan qoşunlarının Azərbaycanın işğal olunmuş ərazilərindən çıxarılmasını nəzərdə tutan plan hazırlanmalıdır. Təmas xətti deyilən anlayış yoxdur. Münaqişənin hərbi həlli yoxdur tezisi də darmadağın edildi. Prezident İlham Əliyev həmişə o cümlədən Ermənistanın hərbi təxribatlarına qarşı başlanılan son əks hücum əməliyyatlarının gedişində yenilməz siyasi iradə, əzim, qətiyyət, prinsipiallıq nümayiş etdirdi. Düşmən ölkənin havadarları olan dövlətlər və böyük güclərin təzyiqlərinə baxmayaraq, Azərbaycanın milli maraqlarını qətiyyətlə müdafiə etdi. Bir daha sübut olundu ki, Azərbaycanın milli maraqları Prezident İlham Əliyev üçün ən ali dəyərdir. Ermənistan ərazisindən Azərbaycanın Mingəçevir şəhərinə NATO kod adı Sükut olan ballistik raketi buraxılıb. Oxu24.com-un məlumatına görə bu barədə Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Twitter hesabında yazıb. Hava hücumundan müdafiə qüvvələrimiz 300-lə raketi məhv edib. Raketin buraxılma anında təhqiramiz erməni ifadələri səslənir. Ermənistanın dövlət terroruna son qoyulmalıdır. Bu video Ermənistandandır, Hikmət Hacıyev qeyd edib. Rusiya, Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin oktyabrın 9-unda Moskvada keçirilən görüşü gündəmin əsas müzakirə mövzusudur. Yeni Sabah az xəbər verir ki, müzakirələrin ana xəttini tərəflərin humanitar atəşkəslə bağlı razılığa gəlməsi təşkil edir. Humanitar atəşkəs müvəqqəti xarakter daşısa da, bunun uzun müddətli olacağı, münaqişənin həlli prosesinin yenə də illərlə uzanacağı barədə iddialar var.
Bu fikirdə olanlar hesab edir ki, Azərbaycan bütün müstəvilərdə üstünlük əldə etdiyi bir vaxtda Moskvanın vasitəçiliyi ilə humanitar atəşkəsə imza atılmamalı idi. Qarabağda Ermənistan silahlı qüvvələrinin təxribatlarına cavab olaraq Azərbaycan ordusunun başladığı əks-hücum əməliyyatının ilk günlərindən Bakıya təzyiqlər müşahidə olunurdu. Ermənistanın aqressor olduğu, eskalasiyanın rəsmi İrəvanın təxribatları nəticəsində başlandığı ortada olduğu halda əks-hücum əməliyyatını dayandırmaqla bağlı Azərbaycana çağırışlar edilirdi. Bu məsələdə ATƏT-in Minsk qrupunun həmsər ölkələrindən olan Fransa və Ermənistanın Krimdəki dostları xüsusi fəallıq göstərirdilər. Azərbaycanın görünməmiş təzyiqlərlə üzləşdiyi göz önündə idi. Buna baxmayaraq, Bakı işğal olunmuş əraziləri azad etmək üçün əks-hücum əməliyyatını davam etdirirdi. Bu təzyiqlərin fonunda Azərbaycanın müvəqqəti xarakter daşıyan humanitar atəşkəsə yox deməsi, onu haqsız duruma sala Bakını işğalçılıq siyasəti yürütməkdə ittiham edən İrəvanın əlinə əlavə arqumentlər verə bilərdi. Bakı təmkin nümayiş etdirərək bu fürsəti Ermənistana vermədi. Təsadüfi deyil ki, danışıqlardan dərhal sonra Ermənistanın Xarici İşlər Naziri Zöhrab Nasakyan ölkəsinin ictimai televiziyasına açıqlama verərək Azərbaycanı aqressor adlandırdı, Bakı və Ankaranın bölgəyə terrorçu qruplar gətirdiyi barədə İrəvanın sərsəm iddialarını təkrarladı. Bu, bir tərəfdən Ermənistanın destruktiv mahiyyətindən irəli gələn açıqlama idisə, digər tərəfdən məqsədinə nail olmayan İrəvanın yenidən Azərbaycanı təxribata çəkmək cəhdi idi. Bugün səhər saatlarından etibarən erməni silahlı qüvvələrinin Azərbaycanın mövqelərinə atəşə tutması da Bakını yenidən hücuma keçmək məcburiyyətində qoymaq və daha sonra qarşı tərəfin humanitar atəşkəsi pozduğunu bəyan etməklə beynəlxalq ictimai rəyi çaşdırmaq məqsədi daşıyır. Azərbaycan isə hərbi əməliyyatlar nəticəsində dəyişmiş status-quonu siyasi və diplomatik müstəviyə daşımağa çalışır. Bu, əldə edilmiş nailiyyətlərin daha da gücləndirilməsi baxımından önəmlidir. Digər tərəfdən, əgər bundan sonra Ermənistan yenə də öz siyasətini davam etdirəcəksə və işğal olunmuş ərazilərdən öz qoşunlarını çıxarmayacaqsa, onda hərbi əməliyyatların bərpa olunması hər zaman baş verə bilər. Çünki Moskva görüşündən əvvəl Azərbaycan Prezidenti İlham Əliyev münaqişənin həllinə dair şərtlərini bir daha diqqətə çatdırıb. Ölkə başçısı növbəti dəfə bəyan edib ki, Ermənistan silahlı qüvvələri Azərbaycan ərazilərindən çıxmalıdır. İlham Əliyev çıxışının sonunda Qarabağ Azərbaycanda fikrini təkrarlamaqla hər hansı təslimçi sülhə imza atılmayacağının anonsunu verib.